Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 10 mart saat 17 radələrində Respublikanın şərq ərazilərində tam buludlu, əsasən yağmursuz, lakin bəzi yüksək dağlıq və dağətəyi ərazilərdə zəif yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim şimal-şərq küləyi izlənilir. Radarın prognostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərinin bəzi yerlərində hava şəraitinin ara bir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı ehtimal olunur.